Müdafiə Nazirliyi son vəziyyəti açıqladı. Videoya keçməzdən əvvəl kanala abunə olub bildirişlər butonunu basın ki, anında gələn xəbərlərdən xəbərdar olun. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 13-ü saat 16:25-dən 20:30-adək fasilələrlə Basarkeçər rayonunun Aşağı Zağalı, Zərkən və Çəmbərək rayonunun Göysü yaşayış məntəqələrində yerləşən mövqelərindən, Kəlbəcər rayonunun İssu, Yuxarı Ayrım və Gədəbəy rayonunun Qılakən yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlardan atəşə tutub. Pravda AS xəbər verir ki, bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Son dəqiqə iki əsgərimiz həlak oldu. Kəlbəcərdə iki əsgərimiz həyatını itirib. Konkret AS xəbər verir ki, Türk Telegram kanallarında yayılan məlumata görə Azərbaycan ordusunun iki əsgəri yol qəzasında həlak olub. Hadisənin təfərrüatları hələ tam açıqlanmayıb. Verilən digər xəbərlərdə deyilir ki, şəhid olan əsgərlərimizdən birinin nəşi Xaçmaz'a, digərinin isə Mingəçevirə aparılır. Kəlbəcərdə hərbi maşının aşması nəticəsində ölən hərbiçimizin biri Yevlax rayon Gülövşə kəndindən Anar Cəfərovdur.